Bismillahirrahmanirrahim ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu amma ba'd. Geçen dersimizde Ehl-i Sünne ve Cemaat'ın kaydalarından yani delillere bakmakta metodlarından bir neçesini götürmüştük. Sonra zikr olundu ki 10-cu metodu Əhl-i Sünnə və Cəmaatın 10-cu mənhəci xəbər əhəd xəbərlərlə hüccət gətirmək, dəlil gətirmək, əgər səhih olarsa istəyir əqidə babında olsun, istəyir əməl tərəfdən olsun və deyildi ki, Əhl-i Sünnə və Cəmaatın etiqadındandır ki, Əhl-i Sünnə və Cəmaatın qaydalarındandır ki, onlar etiqad edirlər ki, əhəd xəbərlər elm və əməl bildirir. Əgər səhih olarsa və ümmət onu qəbul eləyərsə, əhəd xəbərlər elm və əməl gərəkdirir, bildirir. Və sələflər heç vaxtı Quranla sünnənin arasında nə usulda, nə furuda ayırmayıblar. Onlarda ibrət yalnız hədisin səhliyi və sabit olması idi. Əgər sünnə, Əhl-i Sünnə və Cəmaata görə, sələflərə görə sünnət sabit olardısa, onu qəbul etmək vacib idi və onunla dəlil gətirmək vacib idi və bu məsələdə də onlara görə mütəvatir xəbərlərlə əhəd xəbərlərin arasında fərq yox idi. Yəni, sələflər əhədlərlə mütəvatirin arasında qəbul və rədd babından fərq qoymayıblar. Əsas onlara görə nə idi? Hədislərin sabit olması və səhih olması idi. Artıq sələflər əhəd xəbərlərin həm etiqadda, həm də əhkamlarda hüccət olmasına icma ediblər. Və dedik ki, bu icmanı alimlərdən bir neçəsi rəvayət edib. İcma rəvayət edənlərdən biri İmam Şafidi və Şeyxül İslam İbn Teymiyyə rahimehullahdır. İbn Teymiyyə rahimehullah buyurur ki, sələflərin ümmətinin və eləcə də İslam İmamlarının üzərində ittifaq etdiyi şeydir. Yəni, sələflərin ümmətin sələflərinin və eləcə də İslam imamlarının üzərində ittifaq etdiyi şeydir ki, səhih xəbər qəbul olunur və o təsdiqlənir və bu bütün elmin bablarına aiddir. Və burada elmi məsələlərlə, əməli məsələlərlə, xəbəri məsələlərin, elmi məsələlərin arasında fərq yoxdur. Və İslamda hər hansı bir babda xəbər səhihdirsə, onu rədd etmək caiz deyil. İstəyir usul babında olsun, istəyir furu babında olsun. Xəbəri əhəd xəbər olduğuna görə, təkin xəbəri olduğuna görə, İslam ümməti bunu nə, yəni ümmətin sələfləri, nə də İslam imamları bunu rədd eləməyiblər. Bu yalnız bidət əhlinin gətirdiyi, çıxartdığı yeni bidətlərdəndir. Hansı ki, sünnə və cəmaata müxalifdir. Hansı məsələ bidət əhlinin çıxartdığı şeylərdəndir? O məsələ ki, onlar yəni şəriəti usula və furuğa bölüblər. Və furunu əməli məsələlər adlandırıblar, usulu elmi məsələlər adlandırıblar və deyiblər ki, yəni əhəd hədislər elmi məsələlərdə hüccət deyil, qəbul olunmur, əqidə məsələlərində əhəd hədislər dəlil deyil, yalnız və yalnız əhəd hədislər elmi məsələlərdə, fikhi məsələlərdə, əhkam məsələlərində dəlildir. Bu, kimin çıxartdığı bidətdir, bidət əhlinin çıxartdığı bidətdir, amma sələf imamlarına, İslam imamlarına gəldikdə isə
onlar belə bir fərq qoymayıblar. İstəyir hədis əhəd olsun, istəyir mütəvatir olsun. Əgər hədis səhihdirsə, onu hər babda qəbul ediblər. İstəyir əqidə məsələləri olsun, istəyir əməli məsələlər olsun, bunların arasında fərq qoymayıblar. Yaxşı, yəni biz dedik ki, Əhlüsünnə və Cəmaatın etiqadındandır, mənhəcindəndir ki, onlar əhəd hədisləri qəbul edirlər və əhəd hədisləri nə etiqad babında, nə də əməl babında rədd etmirlər hədis əhəd olduğuna görə. Yaxşı, mütəvatirlə, yəni hədis əhədin arasında fərq nədir? Yəni bu bölgü nə deməkdir? Hədis elminə aid olan bölgüdür. Yəni, ümumiyyətlə, hədislər bizə gəlib çatma etibarı ilə, bizə gəlib çatma etibarı ilə hədislər iki yerə bölünür. Birincisi, mütəvatir hədislərdir. İkincisi də əhəd hədislərdir. Yəni, diqqətlə fikir verin. Hədislər bizə gəlib çatma etibarı ilə iki yerə bölünür. Mütəvatir hədislər və sonra əhəd hədislər. Mütəvatir hədislər nəyə deyilir? Və əhəd hədislər nəyə deyilir? Yəni, mütəvatir hədislərin tərifi odur ki, ümumiyyətlə, mütəvatir lüğətdə bir-birinin ardı ilə gəlmək deməkdir. Ardı ardına gəlmək lüğətdə mütəvatirdir. İstilahda isə, yəni hədis əhlinin terminlə görə mütəvatir o hədisə deyirlər ki, o hədisi ki, bir topluluğun, bir cəmaat başqa bir cəmaatdan rəvayət eləyib, hansı ki, adətə görə onların yalan üzərində gizlicə ittifaq etməsi mümkünsüzdür. Və həmin rəvayət etdikləri şeyə də hissi bir şeyə söküblər. Yəni, bir topluluğun başqa bir topluluğundan rəvayət elədiyidir, bir cəmaatın başqa cəmaatdan rəvayət etdiyi xəbərdir, hansı ki, adətdə mümkün deyil ki, bunlar öz aralarında gizlicə anlaşmağa gəlsinlər, ittifaq eləsinlər, bu hədisi qoysunlar rəvayət etməkdə və onu hissi bir şeyə söküblər, eşitmək və yaxud görmək kimi. Mütəvatir hədislər iki yerə bölünür. Birinci, ləfsi və mənası mütəvatir olan hədislər həm ləfsində mütəvatirdir, həm də mənası mütəvatirdir. Hansı ki, raviləri həm onun ləfsində, həm də mənasının rəvayət etməkdə ittifaq ediblər. Misal olaraq, Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərindən ki, Mən kəzəbə aliyyə mütəammidən fəlyətəbəvvə məqədəhu minənlər. Kim mənim adımdan bilərəkdən yalan danışarsa, cəhənnəmdəki yerini hazırlasın, oddan olan yerini hazırlasın. İkinci o hədislərdir ki, yəni ləfsi deyil, mənası mütəvatirdir. Mənası mütəvatirdir. Yəni, bir böyük bir topluluğun başqa bir böyük bir topluluğunda rəvayət edilib. Yəni, o da misal olaraq, yəni, xofların üzərinə məhs etmək və xof hədisləri kimi bunların hamısı nədir? Mütəvatir hədislər sayılır. Hədisin ikinci qismi bizə gəlib çatma etibarı ilə əhəd hədislər deyilir. Əhəd hədislər üç qismə bölünür. Birinci qismi məşhurdur, ikinci qismi əzizdir, üçüncü qismə isə qarib deyilir. Əhəd təkin cəmidir. Əhəd təkin cəmidir. İstilahda isə əhəd hədislər o hədislərə deyilir ki, yəni mütəvatir həddinə, mütəvatir həddinə gəlib çatmayan hədislərə istilahda əhəd hədislər deyilir. Əhəd hədislər üç qismdir. Məşhurdur, yəni əzizdir və bir də qəribdir. Məşhur hədis odur ki, onu yəni üç nəfər yəni təbəqəsində üç nəfər və yaxud o üçdən çox olan ravi rəvayət edən hədislərdir. Mütəvatir həddinə çatmayan, yəni hər hansı bir təbəqəsində üç nəfər və yaxud ondan artıq ravinin rəvayət etdiyi, üç nəfərdən artıq ravinin rəvayət etdiyi hədislərdir.
İkinci növ hadiseler, yani bu termindir, tabii ki hadis ahlinin koyduğu terminlerdir bunlar. Yani bu ahad ismine bu hadisler daxildir. Fikir verin, hatta burada tek nöfərdən söhbət getmir. Yani ahad hadislerinin elə qismi var ki, orada 3 nöfər ravayet edir. 3 nöfər ravayet edir. Onun təbəqəsində, hər hansı bir təbəqəsində 3 nöfər var və mütevatir həddinə çatmayıb. İkinci əzizdir hədis, yəni termin olaraq əziz hədislərdir. O da hər hansı bir təbəqəsində, yəni isnadının təbəqəsində o ricallər var ki, isnadında o kişilər var ki, silsilə olaraq rəvayət edir. Həmin o təbəqədə, hər hansı bir təbəqəsində iki kişinin rəvayət etdiyi hədisə əziz hədislər deyilir. Üçüncü isə qərib hədis. Qəribdir əhədin növlərindən. O da hər yəni isnadın hər hansı bir təbəqəsində bir ravinin rəvayət etdiyi nədir? Hədisdir. Misal olaraq, məsələn, Ömər bin Xattabın hədisi kimi ki, innəməl əməlu bin niyyət. Əməllər niyyətlərə görədir. Bunu yalnız Ömər radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemin rəvayət edib. Yəni, hər hansı bir təbəqədə görürsünüz ki, sahabi təbəqəsində burada yalnız Ömər radiyallahu anhu rəvayət edib. Yəni, deməli, hədisləri görürük ki, mütəvatir və əhədə bölünür. Yəni, ilk kəs bunu mütəvatir və əhədə bölən kim olub hədisləri? Və ən birinci bunu pis olaraq, fasid, yəni pis kim işlədi? Pis mənada ən birinci bu təqsimi kim işlədi? Və bu pis mənada işlətməyin üzərində hansı fəsadlar qurulub? Yəni, alimlərin araşdırmasına görə bu təqsimin yaranma tarixi dəqiq olaraq bilinmir. Lakin o bilinir ki, bu təqsim qədim təqsimdir. Hicrətin ikinci yüzilliyinin əvvəlində işlənilib və bu təqsimi işlədənlərdən biri də İmam Şafii rahimahullah olub, Risalədə 204-cü ildə vəfat edib, Risalə kitabında, Risaləsində işlədir. 19 yerdə tək xəbəri, xəbərul vahid, təkin xəbəri ibarəsi ilə neyinib, işlədib. Eləcə də İmam Buxar rahimullah öz kitabında, əhkam kitabında tək nəfərin xəbərinin, tək nəfərin xəbərinin, tək sadiq nəfərin xəbərinin azanda, namazda, orucda, fərzlərdə və əhkamlarda caiz olması adı ilə babında işlədim. Lakin bu təqsimi ilk kəs fasid, pis məqsədlə işlədənlər ən birinci mötəzilələr olub. Mötəzilə firqəsi, hansı ki, Vasil bin Ata onun təsisçisidir Mötəzilə firqəsinin. Ən birinci Mötəzilələr işlədiblər bunu pis mənada, fasid mənada əhəd xəbərlərin təqsimlərini, qisimlərini. Sonra isə onlardan sonra bunu Aşarilər və Maturidilər pis mənada işlədiblər və bunun üzərinə qurulan fəsadlar da odur ki, onlar deyiblər ki, əhəd hədislər elmi məsələlərdə rədd olunur, qəbul olunmur. Yəni, elm məsələlərində rədd olunur, əqidə məsələlərində əhəd hədislərə söykənmirlər, lakin bunu fikri məsələlərdə, elmi məsələlərdə qəbul edirlər. Deməli, bizdə iki şey var, Qurandır, hədislərdir. Hədislər də iki yerinə bölünür. Mütəvatirdir və bir dənədir, əhəddir. Quran barədə deyirlər ki, Quran sabit olması mütəvatirdir. Bununla da Quranın sabitliyi qətidir. Quranın sabitliyi nədir? Qətiyyətlə sabit olub. Amma dəlalətinə gəldikdə isə, Quranın ləfsləri nəyə dəlalət edibsə, deyirlər ki, zənnidir. O ki, qaldı hədislərə, hədisləri dediyimiz kimi mütəvatir hədislərə deyirlər ki, mütəvatir hədislərin sabitliyi qətidir. Qəti yolla, qətiyyətlə sabit olub.
Lakin yenə də dəlalətinə deyirlər nədir zənnini. O ki, qaldı əhədə, əhəd hədislərin həm sabit olması zənnidir, qəti deyil, həm də deyirlər ki, yəni əhəd hədislərin dəlaləti zənnidir və buna görə də əhəd hədisləri əqidə babında qəbul eləmirlər, yalnız və yalnız nə babında qəbul edirlər? Əməl babında qəbul edirlər. Əhəd hədislərə niyə görə şək salıblar? Yəni, bu insanların əhəd hədislərdə şək şübhə etməsi nəyə qadır? Hansı səbəblərdən bidət əhli əhəd hədislərdə şək ediblər? Ümumiyyətlə, bu şək 5 səbəbə qayıdır. Onlardan birincisi, Osman radiyallahu anhü öldürüldükdən sonra fitnələrin zahir olmasıdır. Xavarizlər zahir olur, hansı ki, sahabələri, Allah onlardan razı olsun, cərh edirlər və eləcə də möhtəzlilər sahabələri fasiq adlandırırlar və xavarizlər sahabələri təkfir edirlər. Xüsusən də təhkim söhbətində Muaviyyə radiyallahu anhın, Əli radiyallahu anhın, yəni iki nəfər hərəsi bir tərəfdən hakim seçib müsəlmanları arasını sülh yaratmaqdan ötürü, xüsusən bu məsələdən sonra, bu fitnədən sonra həm Əli radiyallahu anhın təkfir edirlər xavariclər, həm onunla bir yerdə olanları, həm Muaviyyə radiyallahu anhın təkfir edirlər, həm də onunla bir yerdə olanları, eləcə də rafizlərin, yəni sahabələrə tən etməsidir, yalnız Əli radiyallahu anhın və onun evladlarından başqa və bir neçə sahabədən başqa sahabələrin hamısını təkfir etməsi və tən etməsidir. Yəni, birinci əhəd hədislərdə şək şübhə buradan yaradıblar. Sahabələri tən etməkdən, sahabələri gözdən salmaqdan, onlara fasik və yaxud təkfir etməkdən. Osman radiyallahu öldürüldükdən sonra, baş verən fitnədən sonra. İkinci, təvil qanunu çıxdıqdan sonra. Yəni, təvil qanunu İnşallah gələn dərslərdə zikr olunacaq ki, təvil qanunu nəyə deyilir və yaxud küllü qanun nəyə deyilir. O da o qanun da kəlam əhlində olan mühüm qanunlardandır. Hansı ki, həmin qanun yəni ağlı Quran və sünnənin dəlillərindən nəqildən önə keçirtməkdir. Ağlı nəqilin önünə keçirtmək və etiqad etmək ki, ağıl nəqlin əslidir və əsasıdır. Bu qanun təvil qanunu deyir ki, bir də təhlil deyirlər ki, yəni əgər qısaca olaraq, indi deyirəm, çünki gələn dərslərimizdə o geniş olaraq zikr olunacaq, qısaca olaraq deyirlər ki, əgər Quran və sünnənin dəlilləri ilə ağılın, yəni dəlili, ağıl zid gedərsə, ağılı qarşıya keçiririk, Quran və sünnədən qabağa keçiririk. Niyə görə, nə səbəbə görə? Çünki ağıl, nəqlin, yəni Quran və sünnənin nə idi, əslidir. İkinci bu məsələyə görə əhəd hədislərdə şək şübhə salıblar. Üçüncü, sifət məsələlərinə görə və Allah subhanahu taalanın, Allah azze və cəllənin sifətləri və onun ətrafında olan şübhələrə görə istəyir təslim olsun, istəyir inkar olsun, istəyir təvil olsun. Dördüncü, hədis elmində, ümumiyyətlə hədis uyduranların yəni yayıldığına görə, yəni nə vaxt ki, hədis uydurma hədislər çoxaldı, İslamda Peyğəmbər sallallahu əleyhi və səlləmin adına uydurma hədislər qoyanlar artdı. Bu, bəzi firqələri sünnətin hüccət olması barəsində şəkkə gətirib çıxardı. Yəni, bu da həqiqətən nəydən irəli gəlir? Yəni, o həmin insanların hədis əhlindən olmamasından və hədis elmi barədə onların bir payının olmasından əmələ gəlir ki, həqiqətən, yəni, əgər onlar hədis əhlindən olsaydılar, hədis elmini bilsəydilər, heç vaxtı sünnə barəsində şək şübhə etməzlər. Yəni, biz bilirik ki, Allah subhanahu ta'ala Quranı o nazil edib və Quranı da özü qoruyur və Allah subhanahu ta'ala necə ki, Quranı nazil edib və Allah subhanahu ta'ala özü Quranı bəyan etməyi, açıqlamağı da öz üzərinə götürüb.
Və biz də bilirik ki, Qur'anı yalnız sünnə açıqlayır. Necə ki, Allah subhanahu ta'ala Qur'anı qoruyur və Qur'anın açıqlanmasını da, bəyanını da qoruyur ki, bu da nədir? Sünnədir. Çünki Qur'anı açıqlayan, bəyan edən nədir? Sünnədir. Ona görə də Allah subhanahu ta'ala elə bir insanları bu sünnəni qorumağa müvəffəq eləyib ki, hətta alimlər deyir ki, dünyanın o birisi tərəfində kimsə Peyğəmbər sallallahu aleyhi və səlləmin adından bir hədis uydurardısa, insanlar dərhal onu neynəyərdilər? Bilərdilər ki, bu hədis Peyğəmbər sallallahu aleyhi və səlləmin adından uydurulmuş hədisdir. Beşinci səbəb isə hədislərin güya ki, Qurana zid olması iddiasıdır. Və eləcə də əhəd hədislərin güya ki, mütəvatir sünnəyə zidd olması və yaxud İslamın usullarına zidd olmasının iddiasıdır. Yəni, iddia edirlər ki, güya əhəd hədislər həm Qurana, həm mütəvatir sünnəyə, mütəvatir hədislərə, həm də usullara ziddi. Həqiqətdə də bu iddia batil bir iddiadır. Çünki yəni, biz bilirik ki, əhl-i sünnə və cəmatın etiqadına görə dəlillər heç vaxtı bir-birinə zid getmir. Necə ki, bunu keçən dərsimizdə götürdük. Əgər biz görsək ki, bizim zənnimizə görə, əgər iki dəlil bir-birinə ziddirsə, o zaman nə inirik? Əgər mümkündürsə, cəm edirik dəlillərin arasında. Əgər cəm etmək mümkün deyilsə, o zaman tarixə baxılır. Bəlkə biri hökmdən düşüb, ikinci isə onu hökmdən salandır və yaxud sonra isə nəyə baxılır? Tərcihə baxılır. Bu səbəblər idi, yəni əhəd hədislərə şəkkin səbəbləri nə üçün? Yəni əhəd hədislərdə bəzi firqələr şəkkə düşüblər. Qardaşlar, xatırladım ki, yəni bugünkü dərsimiz üç əsasın şərhi deyil, bugünkü dərsimiz əqidə elminə giriş barəsindədir. Çünki bəzi qardaşlar ola bilsin ki, dünənki dərsin sırağa günkü dərsin üç əsas dərsinin davamını gözləyirlər. Yəni, bugünkü dərsimiz üç əsas dərsinin üç əsas kitabının şərhinin davamı deyil. Əqidə elminə girişdir. Umumən göndərdim ki, linki kim istəyirsə, faydalanmaq istəyirsə Allahın istəyirə faydalansın. Deməli, növbəti bir məsələ Quran tək nəfərin xəbərinin qəti elm və əməl bildirməsinə üç tərəfdən dəlalət edib. Quran, yəni biz deyirik ki, bidət əhli deyir ki, yəni əhəd hədislər qəti elm bildirmir. Qəti elm bildirmir, yalnız əməl gərəkdirir, elm gərəkdirmir. Amma Quran dəlildir ki, üç tərəfdən əhəd hədislər həm qəti elm bildirir, həm də əməl bildirir. Birinci o tərəfdən ki, Allah subhanahu wa ta'ala tək nəfərin xəbərini qəbul etməyi bizə əmr edib. Necə ki, Allah subhanahu wa ta'ala buyurur ki, Peyğəmbər sallallahu aleyhi və sələm barəsində وَمَا أَتَكُمُ الرَّسُولُ فَخُضُوا وَمَا نَحَاكُمْ عَنْهُ فَانْتَهُوا Həşr surəsinin 7-ci ayəsi. Peyğəmbər sizə nəyə gətirdisə, onu götürün və nəydən çəkindirdisə, ondan çəkinin. Mə də burada yəni məvsulədir, yəni umumilik bildirir. İstəyir əqidə babı olsun, istəyir dünyavi şeylər olsun, istəyir əməl aid olsun. Yəni Peyğəmbər sizə nəyi gətirdisə onu götürün, nəydən çəkindirirsə ondan çəkin. Peyğəmbər sallallahu aleyhi ve sellem də nədir? Təkdir. Deməli, Allah subhanahu wa ta'ala bizə tək nəfərin, sadiq əgər olarsa, onun xəbərini qəbul etməyi nəyib? Əmr edib. İkinci tərəfdən tək nəfərin xəbərini qəbul etməməyi təhzir edib, qınayıb. Necə ki, Allah Taala buyurur ki, فَلْيَحْذَرَ الَّذ۪ينَ يُخَالِفُونَ عَنْ أَمْرِهِ أَنْ تُصِيبَهُمْ فِتْنَةٌ اَوْ يُصِيبَهُمْ عَذَابٌ أَلِيمٌ Onun əmrinə müxalif olanlar başına gələcək fitnədən və ağrıdıcı əzabdan həzər etsin. Burada Allah Subhanahu wa Taala tək sadiq insanın xəbərini qəbul etməməyini eləyib, qınayıb və o xəbəri qəbul etməməyi təhzir eləyib, çəkindirib. Üçüncü tərəf iqrar tərəfidir, iqrardır. Yəni,
Allah Subhanahu Taala bize öz kitabında peygamberlerin hadiseleri barisinde haber verir. Ve Peygamber sallallahu aleyhi ve sellem Allah Subhanahu Taala bize onların kisseleri barisinde danışıb hidayet için. Artık onların kisselerini zikredib ki bize onların hikayelerini danışıb ve hatta peygamberlerin tek insanların haberlerini kabul etmesini bize zikir edib. Bundan biri mesela Musa aleyhisselamdır. Musa aleyhisselam ne vaxtı Şüeybin kızları gelir, kızı gelir Musa aleyhisselamın yanına, Şüeybin kızı gelir Musa aleyhisselamın yanına ve deyir ki atam seni çağırır. Ve Musa aleyhisselam da onun haberini tek olsa böyle kabul edir. Ve bu da onun haberini kabul etmesine de delil olur ki onun kız ona diyenden sonra Musa aleyhisselam onun atasının yanına gelir. Veya Musa aleyhisselam Şüeybin haberini kabul etmesidir ki Şüeyb ne vaxtı deyir ki bu benim kızımdır, ona inanır, haberini kabul edir ve Şüeyb hatta ona kızıyla evlenmeyi arz edir ki arz edir Musa aleyhisselama. Ve eləcə də Musa aleyhisselam ki Misir'de bir Qiptini vurur, bilməyərəkdən öldürür. Yəni bir nəfər, tək bir insan, tək bir kişi gəlir, ona deyir ki, xəbər verir ki, səni öldürmək istəyirlər. Musa aleyhisselam onun xəbərini qəbul edir tək nəfərin və həmin şəhərdən çıxması. Bu da dəlildir ki, yəni peyğəmbərlər belə tək nəfərin xəbərini neyiniblər, qəbul ediblər. Eləcə də səhih sünnədə. Peyğəmbər, necə ki, Quran-ı Kerimdə üç tərəfdən yəni tək insanın xəbərini qəbul etmək var. Birinci, əmr edir qəbul etməyi Allah Taala, ikinci, qəbul etməməyi etməməkdən çəkindirir. Üçüncü, peyğəmbərlər barəsində xəbər verməsidir ki, onlar tək insanların, sadiq insanların tək olsalar belə xəbərlərini neyiniblər, qəbul ediblər. İkincisi, səhih sünnədə Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsi, yəni tək insanın xəbərinin yəni qəti elmə bir də əmələ dəlalət etməsində üç tərəfdən dəlil var. Birinci, üç tərəfdən dəlil. Birinci, Peyğəmbər sallallahu aleyhi ve sellemin sözlü sünnəsidir. İkinci, feyli sünnəsidir. Üçüncü isə tədriri sünnəsidir, iqrar edici sünnəsidir. Birinci tərəf odur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin sözüdür. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Nəddarallahu imrən səmi'a məqaləti fəvəəhə fəəddəhə kəmə səmi'əhə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah o kişinin üzünü nurlandırsın ki, mənim sözümü eşidir və sonra onu vəy eləyir, anlayır, başa düşür və sonra onu eşitdiyi kimi də çatdırır. Fikir verin, burada Peyğəmbər sallallahu aleyhi ve sellem sözü ilə deyir ki, bir kişi demir ki, mütləq, yəni üçdən çox kişi olmalıdır, mütləq mütəvatir haddına, toplum halına çatmalı. Yox, deyir ki, Allah o kişinin üzünü nurlandırsın ki, yəni mənim sözümü eşidir, sonra onu başa düşür və sonra onu eşitdiyi kimi çatdırır. Bu, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin sözlü qavli sünnəsidir. İkinci tərəfdən Peyğəmbər sallallahu aleyhi ve sellemin feyli ona dəlil edir ki, təkin xəbərini qəbul etməyin vacibliyinə dəlalət edir. İki tərəfdən Peyğəmbər sallallahu aleyhi ve sellemin özünün əməli, özünün feyli, yəni tək adamın xəbərini qəbul etməyə iki tərəfdən dəlalət edir. Birinci, Peyğəmbər sallallahu aleyhi ve sellem dəvətdən ötürü, o mühüm tapşırıqlardan ötürü tək insanları göndərirdi. Əqidiyə dəvət eləməkdən ötürü, əmələ dəvət eləməkdən ötürü tək insanları göndərirdi. Misal üçün, Muaz bin Cəbəl radiyallahu anhunu Yəmənə göndərməsi. Peyğəmbər sallallahu aleyhi ve sellem Muaz bin Cəbəl radiyallahu anhunu Yəmənə göndərir və deyir ki, ən birinci çatdığın, yəni onları ən birinci dəvət etdiyin şey nə olsun? Lə iləhə illallah, bir rivayətdə gəlir ki, Allahın tohidi olsun. Yəni əgər, yəni bir nəfərin, tək adamın xəbəri,
ilm bildirmirsə, qəti sübutu qəti deyilsə, Muaz bin Cəbəli radiyallahu anhını Peyğəmbər sallallahu aleyhi ve sellem Yəmənə göndərib onlara necə İslam'a dəvət edirdi? Eləcə də Musab bin Umeyr radiyallahu anhın Mədiniyə necə müəllim olaraq göndərirdi? Eləcə də yəni bu sahabələr hansı ki müəllim olaraq göndərib tək kişilər olublar, bunlar hamısı nəyə dəlalət edir? Birinci tərəfdən dəlalət edir ki, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin nəyi? Peyğəmbər sallallahu aleyhi ve sellemin fəlinələri. Eləcə də Peyğəmbər sallallahu aleyhi ve sellem başqa ölkələrə belə, yəni Herakldır, İstir Kisra olsun, İsaira olsun, başqa ölkələrin başçılarına elçi göndərəndə də tək kişiləri göndərirdi. Tək kişiləri göndərirdi. Onlarla məktubu tək kişilərlə göndərirdi. Əgər tək kişilərin gətirdiyi xəbər, gətirdiyi məlumat, qəti məlumat olmasaydı, Peyğəmbər sallallahu aleyhi və səlləm tək kişilərlə o vaxtda ümmətə necə hüccət qaldırırdı? O zaman deyək ki, yəni bu kişilərə, bu insanlara hüccət qalxmayıb. Niyə? Çünki tək insanın xəbəri elm bildirmir. İkinci tərəfdən Peyğəmbər sallallahu aleyhi ve sellemin feili sünnəsi, ikinci tərəfdən Peyğəmbər sallallahu aleyhi ve sellemin özünün təklərin xəbərini qəbul etməsidir. Məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellemin Məiz adlı sahabi özünün zina etdiyi barəsində xəbər verir və Peyğəmbər sallallahu aleyhi ve sellem də ondan bunu qəbul edir. Üçüncü tərəf Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələri iqrarı sünnəsidir Peyğəmbər sallallahu aleyhi ve sellemin. İqrarı sünnəsində nədir? Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem görür ki, onun yanında kimsə nə isə eləyir və buna susması, rədd etməməsi dəlil ki, bu feil caizdir. Çünki əgər onların etdiyi məsələ batil məsələ olsaydı, Peyğəmbər sallallahu aleyhi ve sellem ona susmazdı, rədd eləyərdi. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem heç vaxtı batilə susmur. Yəni, biz görürük ki, Peyğəmbər sallallahu aleyhi ve sellemdə sahabələri tək kişinin xəbərini qəbul etməsinə iqrar edir. Onlara bunda inkar eləmir. Misal olaraq nə vaxt ki, yəni müsəlmanlar əvvəl Məscid-ül Əqsiya tərəf namaz qılırdılar. Sonra əmr olundu ki, qiblə Məscid-ül Əqsadan Məkkəyə yönəlsin. İnsanlar Quba Məscidində Məscid-ül Əqsiya tərəf namaz qılanda sahabələrdən bir kişi gəlir və deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmdən Məkkəyə doğru namaz qıldım. Onlar da namazda olduqları vaxt dərhal namazda ola-ola çevrilirlər hara? Çevrilirlər Məkkəyə tərəf. Və onlar belə, yəni tək kişinin, sadiq insanın neynirlər, xəbərini qəbul edirlər və Peyğəmbər sallallahu aleyhi və səlləmdə neynəmir? Onlara inkar eləmir. Onlara inkar edin. Yəni, birinci Qurandır, dəlil ki, tək kişinin xəbərinin qəbul etməsi və tək kişinin xəbərinin elm, qəti elm bildirilməsi. İkinci sünnədir, tək kişinin xəbərinin qəti elm bildirilməsi və əməl bildirilməsi. Üçüncü isə icma. Yəni, icma, əhl-i sünnə və cəmaat icma edib ki, təkin xəbəri qəti elm və əməl bildirib. Və icma da iki tərəfdən nəql olunur. Birinci, sahabələr tək kişinin xəbərinin iqrar olunmasına icma ediblər. Tək kişinin xəbərini qəbul etməyə icma ediblər ki, tək kişinin xəbəri qəbuldur. Bu, sahabələrin icmasıdır. İkinci isə sahabələrdən sonra olan İslam alimlərinin icmasıdır ki, yəni tabinlərə qədər heç kəs əhəd xəbərləri inkar eləməyiblər, lakin bu tabinlərdən sonra baş verir. Həm sahabələr icma ediblər, həm də kimlər icma edib, tabinlər icma edib, əhəd xəbərləri inkar etmək yalnız və yalnız tabinlərdən sonra baş verir. Burada bir neçə şübhələr var, qardaşlar. Yəni, həmin o şübhələr, yəni əhəd xəbərləri inkar eləyənlərin şübhələrindəndir, həm də Quranilərin şübhələrinə də daxildir. Yəni, onlar həmin bu şübhələrlə əhəd xəbərlərin
Yəni əqidədə ilmi məsələlərdə hüccət olmadığını iddia edirlər. Yenə düşərdir ki, bu şübhələri zikr eləyək və cavabını da zikr eləyək. Bu şübhələrdən biri odur ki, yəni onlar bu şübhələrlə əhəd xəbərləri inkar edirlər. Zənn edirlər ki, əhəd xəbərləri əqidədə qəbul etmək icazəli deyil. Əhəd xəbərləri əqidədə qəbul etmək icazəli deyil. Niyə görə? Deyirlər ki, çünki zındıqlar və mülhidlər, İslam düşmənləri münkər xəbərlər qoyublar, münkər xəbərlər uydurublar və hədis əhlinə bu münkər uydurma hədisləri, uydurma xəbərləri hədis əhlinə sırıyıblar və hədis əhli də qəlbləri salamat olduğuna görə bu hədisləri, bu xəbərləri qəbul edin. Fikir verin şübhəyə, deyirlər ki, yəni əhəd xəbərləri qəbul eləmək olmaz əqidədə. Niyə görə deyir? Çünki onları deyir, zındıqlar deyir və İslam düşmənləri əqidə məsələlərində uydurma xəbərlər, hədislər uydurublar və bunu hədis əhlinə sırıyıblar bu hədisləri və hədis əhli də qəlbləri salamat olduğuna görə, qəlbləri təmiz olduğuna görə bu xəbərləri neyiniblər? Güyə qəbul ediblər. Cavab odur ki, bunlara cavab odur ki, yəni belə deyən insanlar həqiqətən hədis elmindən bixəbər olan insanlardır. Hədis əhlindən, hədis elmindən bixəbərdirlər. Onlar nə hədisi öyrəniblər və eləcə də hədis əhli deyillər. Hədis nə hədis öyrəniblər, nə də ki bu işin əhlindən deyillər. Nə də ki Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə inayət göstərməyiblər. Bunların götürdükləri şeylər yalnız və yalnız nəydəndir? Fəlsəfəsilərdən götürüblər və ona görə də hədisi inkar etmək və hədisi yalanlamaq bunlara nədir? Asan gəlir. Bunlar yəni hədis əhli olmadıqlarına görə hədis əhlinin hədisi qəbul etməkdə olan o sərt, həddindən artıq çox sərt qaydalarını, usullarını bilmədiklərinə görə, elmlərini yalnız fəlsəfəçilərdən götürdüklərinə görə elə biliblər ki, bu Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisləri də elə fəlsəfəçilərin bu fəlsəfələri kimidir. Kim nə dedi, kim nə danışdı, kitablara yazıb onu qəbul edir. Xeyr, həqiqətən, yəni insan bir az da olsa hədis elminə nəzər salarsa, mustalah elmini oxuyarsa, hədis əhlinin hədisin qəbul olunmasına görə qoyduqları şərtləri bilərsə, səthi bilsə belə, Peyğəmbər sallallahu əleyhi və səlləmin hədislərinin səhihliyinə və o Peyğəmbər sallallahu əleyhi və səlləmdən gəlməsinə və hədis əhli hədislərin necə səhih və zəif olduğunu seçməsinə yəqin olar və qəlbində heç bir şübhə yaranmaz. Ona görə deyiblər ki, "Ən-nəsu ə'dəu limə cəhlu." İnsanlar bilmədiyi şeyin düşmənidir. Hədis əhlinə iftira yaxmaq. Hətta hədis əhlində yəni elələri olub ki, atasının belə hifzi zəif olarsa, hifzi zəif olarsa və yaxud qardaşın belə hifzi zəif olarsa və yaxud nə vaxtsa yalan danışıbsa, hətta hədis əhli yəni əmanətə görə onu da bəyan edərdi ki, bax, qardaşımdan hədis qəbul eləməyin. Niyə? Çünki onda falan problemlər var. Atamdan hədis qəbul eləməyin. Niyə görə? Çünki onun yaddaşı nədir? Zəifdir. Yəni, ümumiyyətlə, səhih hədisin 5 şərti var. Hədis əhli onu zikr edib. İnşallah ki, onu sonra Allahın izniyilə zikr edəyərik. Şübhələrdən də biri odur ki, yəni, tək xəbərləri rədd edənlərin şübhələrindən də biri odur ki, deyirlər ki, əgər hədis, yəni tək hədis səhihdirsə, o zaman belə çıxır ki, həmin hədislə, yəni Qur'anı nəsx etmək, yəni
caizdir. Sizin dediğinizden belə çıxırım. Biz de deyirik ki, yəni, əgər hədis sünnə səhihdirsə, Qur'anı nəsx edə bilər. Sünnə səhihdirsə, ilm əhlinə görə, əhl-i sünnə və cəmaata görə hədis, sünnə, Qur'anı nəsx edə bilir. Çünki Qur'an vəhiy olduğu kimi nədir? Sünnədə vəhiydir və buna da misallar aydındır. Və şübhələrdən də biri odur ki, tək xəbərlərə dedənlərin şübhələrindən də biri odur ki, deyirlər ki, yəni tək nəfərin, tək adamın yalan danışmasından əmin ola bilmirsə. Yəni ona görə də biz tək xəbərləri qəbul eləmirik. Niyə? Ola bilsin ki, o bir nəfər yəni yalan danışsa. Amma topluluğun yalan danışmağı mümkün deyil. Mümkün deyil ki, məsələn, bir bu qədər cəmaat ittifaq eləsinlər və nəsə yalan uydursunlar. Amma tək adam yalan danışa bilər. Cavab olur ki, düzdür. Yəni tək adam yəni yalan danışa bilər. Buna əmin deyilir. Lakin biz hədisləri kəzzəblərdən götürmürük. Biz hədisləri yalnız nədir? Sadiqlərdən götürürük. Yalan danışanların hədisləri hədis əhlinə görə qəbul deyil. Hətta yalan danışanların, kəzzəblərin hədisləri başqa yollarla gəlsə belə, ravi kəzzəbdirsə, o heç Həsən dərəcəsinə də nədir? Qalxmır. Biz yalnız hədisləri kimlərdən götürürük? Sadiq danışanlardan götürürük. Yəni, ravilərin halına baxır hədis rəvayət edənlərə. Ravi adil olmalıdır və bir də hifzi güclü olmalıdır. Hədis, yəni səhih hədisin şərtlərindən biri odur ki, hədisi rəvayət edən adil olmalıdır, bir də nə olmalıdır, bir də hifzi güclü olmalıdır. Və bir neçə də şübhələr var tək hədisləri qəbul etməmək barəsində. Bunları artıq da zikr eləmirəm. Və sonra əhl-i sünnə və cəmaatın mənhəci, növbəti mənhəci, 11-ci məsələ. Əhl-i sünnə və cəmaatın, yəni dəlillərə nəzər salmaqda, dəlillərdən hüccət gətirməkdə, dəlillərdən istifadə etməkdə metodlarından biri odur ki, onlar ağlı yəqin olmayan şeyə, yəqin ağlın yəqin etmədiyi, əqlin yəqinliklə bilmədiyi etiqad məsələlərinə ağlı salmırlar. O şey ki, ağıl onu yəqinliklə bilmir, ağılın ona gücü çatmır etiqad məsələlərində, əhl-i sünnə və cəmaat ağlı o işə neynəmir, qarışdırmır. Xüsusilə də qeybi məsələlərdə. Fikir verin, burada deyirik ki, ağlı qoruyur. Əhl-i sünnə və cəmaat ağlı gücü çatmayacaq şeyə girişməkdən qoruyur etiqad məsələlərində. Xüsusilə də qeybi məsələlərdə. Diqqət fikir verin. Deyilir ki, ağılı qoruyurlar. Demir ki, ağlını silir, atır. Yox. Ağlı onun gücü çatmayacaq şeyə girməkdən qoruyur. Amma ağlın yeri əhl-i sünnətə və cəmaata, əhl-i sünnə və cəmaata görə ağlın yəni böyük yeri var. Ağıl, yəni xüsusən də şəriət təklif ağlın üzərində qurulub. Dəli mükəlləf deyil. Yə, lakin əhl-i sünnə və cəmaat deyir ki, ağıl nədir? Ağıl göz kimidir. Keçən dərslərimizdə dediyimiz kimi. Əgər o işıq olmasa, göz görə bilmir. Əgər Qur'an və sünnədən dəlil olmasa, ağıl öz-özlüyündə nəyisə tapa bilməz. Ağıl da belədir. O Qur'an və sünnənin nuru, işığı ilə ağıl görür. Yəni, özünün gücü çatmayacaq şeyə, xüsusilə qeybi məsələlərə nə eləmir? Girişmir. 12-ci məsələ, əhl-i sünnə və cəmaatın qaydalarından olan 12-ci məsələ ən mühim məsələlərdən biridir. O da bidət və bidət əhlindən həzər etməkdir. Yəni, bu əsas da əhl-i sünnə və cəmaata görə, bu əsas çox təhlükəli bir əsasdır. Bu əsasa görə insanların əyəri sürüşüb. Üç qismə bölünüblər. Birincisi həddi aşanlar, ikincisi səhlənkarlar, belə deyək də, birincisi həddadilər, ikincisi müməyyilər, üçüncüsü də orta yolda olanlar, əhl-i sünnə və cəmaat.
Bu məsələ də inşallah qalsın. Gələn dərsimizdə götürərik ki, bidət nədir? Bidət lüğətdə nəyə deyilir? Bidət istilahda termin olaraq nəyə deyilir? Allah subhanahu taalanın və Peyğəmbər sallallahu aleyhi ve sellemin bidətdən çəkindirməsi, eləcə bu barədə sələflərin sözü və sonra insan nə vaxt bidətçi olur, nə vaxt insanın özündən çəkindirirsən və nə vaxt onun bidətindən çəkindirsən və sair bidətlə olan məsələlər inşallah gələn dərsimizdə zikr edəcəyik. Allah da Allah bizi eşidib faydalanlardan etsin. Allah bizi haqqı haqq kimi göstərib, ona tabi olanlardan, batil də batil kimi göstərib, ondan çəkinən qullarından etsin. Subhanakallahumma və bihamdik. Əşhədu əllə iləhə illə əntə. Əstəxfiruka və tubu ileyk. Qardaşlar, dərsə aid nəsə sual var idi?